Nə reklam eləyirsə, eləyin, bircə kameranı bu qaqaşa verməyin. Gəlin gedək içərisinə baxaq. Nəyin içərisinə baxırıq? Ginekoloqsan sən, hara girir bu? Özdə bu fonda gedən mahnının ev satışına nə dəxlisi var? Evimizi təqdim eləyək, keçin baxın. Hara keçək, hara baxaq? Mənzilimiz zövqlə təmir olunub. Mən and içə bilərəm ki, qardaş kameradan başqa hər yerə baxır. Bir yataq otağı, belə balaca, şirin, işıqlı. Fullu bir Santa Fe'miz var, eynən mənim kimi. Eynən mənim kimi deyəndə xanım nəyə nəzərdə tutur? Gəl indi maşından bağlı sual ver də. Maşının probegi nə qədərdir? Udar var maşında. Korobka necədir? Razvalı zadı yoxdur. Çox gözəldir, deyilmi? Maşını çəkin deyəcəm, gözəldir yoxsa yox. Mən sata bilmirəm, mən maşını neyniyim? Darıxma, bacın ölməyib. Selamünaleyküm aziz izləyicilər. Əgər siz də mənim kimi fulu bir dənə maşın istəyirsiniz. Artıq marketinqin bütün sirlərini bilirsiniz.